وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد أما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله biz tebrik ediyoruz kardeşlerim. Allah dolu ve Allah o Zeyd Zeyd kardeşimiz için ayı kesilip kabul etsin. Ve tabii ki bu hem sünnedir. Hem ben sallallahu aleyhi ve sellem tavsiye edeyim. Ondan şahlı olan da bir veya iki egik kesmeyi o kurbanın adı egik sayılır. Egiktir. Egik diyen de aydındır ki uşağı dünyaya gelir ve sebebiyle Allah şükür alameti olarak kurban kesilir. Ve hemsinin de İslam'ın görsene dininin kamil olmağı yine. Yani bakmayarak bazı insan dünyaya gelip başı artık din onu sayır. Din ona dikkat edilir. Ve başkalarının da sebep edilir o şanlı da olmağı ki onlar da dikkat edilsinler. Onu gösterir ki dinimiz uşağı dünyaya gelenler, insan dünyaya gelenler, ta ölenece dinimiz nezar alır o insanı ve her bir vakte uygun ona müeyyen hükümler emir edir. Ve en birinci, tabii ki uşak böyle nimetlerden biridir. Ve Allah için yadda saklama lazımdır ki, yani hemsinin de mesuliyettir. Çünkü insan, kişi hususen veya kadın aile hayatı Kur'an'da mesuliyeti artır. Peygamber sallallahu aleyhi ve sellem de buyurur ki, her biriniz kullukum ra'in ve kullukum mes'ulun an ra'iyyatihi. Nizyet olarak kaydedilir ki, öz ailesi üzerinde mesul değil. Mesul yani ona göre cevap verir. Yani çünkü kadın da. Ve vacip olan meselelerde ne diyor? Uşak dünyaya gelende uşağın terbiyesine meşgul olmak. Yani uşak dünyaya gelenden sonra uşağla yayın yanaşmak. Ona başa salmama, ona öğretmemeyi. Haksız yere onu vurmak veya mesela zulüm elemeyi ona. Hatta valideynler görse evlatlar arasında fark koyma olmaz. Olmaz. Yani uşak dünyaya gelende terbiyesine fikir vermeyi lazımdır. Ve terbiye de tabii ki balaca olan vakti onunla oynamak. Herden fikir vermeyi. Bilmemeli, vaxt ayırma onunla, onunla oynamak. Çünkü balazadır, oynamak istiyor. Öyle ki artık temiz vaxtı değiller ona. Artık ayırır her bir şeyi. Her bir şeyi ayırır. Hatta biz alimler ihtilaf deyirler, temiz vaxtı neçə, ne vaxt sayılır? Yaşla, yoksa ağılla, yani bakışlarla. Bazıları yaş deyib. Biz vaxtı 7 yaş təyin deyiblər. Bəzi alimlər deyiblər ki, yox, yaşla bağlı deyil. Ola bilər, məsələn, uşaq 6 yaşında artıq hər şeyi başa düşsün, ayırsın. Ola bilər, uşaq 8 yaşında deyil, çox şey bilməsin. Və elə ki, artıq hər şeyi ayıra bilib, başa düşür artıq, təbii ki, onu başa salmaq lazımdır. Nə qədər olunur Əli ibn Əbi Talibdə, radiyallahu anhında? Ki, 7 il oyna, 7 il yanında gəzdir, 7 il də başa sal, sonra bırax. Yəni, 7, 14, 21. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, emredin ve
övladlarınıza 7 yaş çatanda namazı, namazı əməl edin. Sonra buyurur ki, 10 yaşında vurun. Vurun, yəni təbii ki, o qaydasız döyüşlərdə azad hələ yox, yəni töpüklə və s. Və olmaz axı. Və də şəriətdə döyməyin qaydası var. Üzə vurmaq olmaz. Hayır, döyməyin ayrıca bu mövzudur. Uşağı nə həddə döyə bilərsən? Necə gəldi təpiyi və s. Hələ olmaz. Hədisdə də gələndə ki, vurun, yəni yüngülvari, yəni tələbə atır. Və fikir versəz, namazı qeyd edir. Baxmayaraq, namaz hələn fərz deyil ona. Namaz nə vaxt fərz olur? Namazın şərtlərindən nədir biri? Həddullaha çatmaq, buluq. Həddullaha çatmaq. Lakin bu onu göstərir ki, ondan qabaq artıq ibadətləri uşaqlara təlqin eləməlisən. Yəni deməlisən, təkrarlamalısan. Və ən böyüklərindən də biri tohiddir. Necə sahabi deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem yanındaydı, mənə deyir ki, sən ehfazillah yəhfadək. Yəni Allahı qoruy, Allah səni qoruyacaq. Biz görürük həmən hədistə Peyğəmbər sallallahu aleyhi ve sellem tohidi başa salır uşaqa, hətta qədər mövzusuna toxunur. Və ona görə təlim gözləmək lazım deyil, hətta bu çatsın uşaq. Artıq ondan qabaq başlamalısan. Təbii ki, bunun hikmətləri var. Hikmətlərdən də ki, ibadət vaxtı gələndə hasan da olsun. Ona görə qabaqcadan başlama, ona görə bəzi ibadətlər fərz olmasa belə, onları eləmək fərzi rahatlaşdırır. Məsələn, sünnət namazları qılmaq fərzi rahatlaşdırır. Sünnətlər qılmayanda fərz ağırlaşır. Ona görə İmam Əhməd deyir ki, kimlər ki, nafilələrə tərk edib, nafilələrə tərk edib, bir olaraq yaxşı insan deyil. İmam Əhməd deyil. Məsələn, gecə namazı qılan, onun üçün gündəlik 5 vaxt namaz rahat olur. Və ya sübh namazı rahat olur. Və ya sübhi və işanı. Xüsusən də cəmaatla qılanda orası namazda rahatlaşır. Ona görə biz görürük Rasul sallallahu aleyhi ve selləmə və hətta ayələrə Quran-ı kərimə fikir verəndə, hətta hədislərə fikir verəndə bəzi namazdan xüsusi qeyd olunur. Məsələn, sübh namazı. Əsas üç namaz qeyd olunur. Sübh, İşa namazı, bir də əsr. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, kim əsri qılmasa o gün, elə bil ki, hər şeyi itirib. İndi o günün sababını Allah bilir, ya o həftənin, o ayın və ya ömür boyu. Allah təala buyurur ki, hafizu aləs salavat və salatul usta. Yəni, namazlarınızı qoruyun, xüsusən də orta namaz. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur Məsallal bağdayın daxilə cənnə Kim ki namazı qılsa soyuq namazı yəni sərin olan vaxtı daxil olacaq cənnətə yəni zöhrdən yəni sübhlə əsr namazı Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki Ən ağır namaz münafiqlərə sübhlə işa namazıdır. Və bu onu göstərir ki, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, 7 yaşında əmirliyin namazı, namazın yeri, məqamın İslamda. Çünki namaz həmsinin, qardaşlar, tərbiyyədir. Adam görürsən ki, Əxlaqında biraz problemlər olur, valideynlərlə problemləri olur münasibətdə. Lakin namaza başlayanda özünün asıl olmaraq tərbiyyənir.
terbiyesi değişir. Ahlakı değişir. Özünün aslı olmayan. Ne de elbette namazdır. Namaz böyle təsiri var. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki 7 yaşında düğün emir, emirli. Ve hemçinin kardeşler validen bilse ki evladı ibadet eləsa en birinci onun özünə, validenin özünə. Çünkü valideyn deyəndə uşağa deyir, belə eləmə, sigaret çekməməz. Uşaq çıxır, var görə hamısı çəkir. Uşaq da deyir, aa, bu nədir? Evdə atam belə deyir, amma hamı dəli deməyə. Yoxsa atam düz danışmır. Uşaq da biraz dayanır, biraz başlayıb fikir edir. Düz da ata deyir, deyir. Ola bilsin, təsirləsin, acı müəyyən bir həddə, amma tam ata deyən görürsən ki, təsirlə. Cəmiyyət başqadır. Oyun qardaşlarla söhbət edirik. Deməli, dini dəs gedir birbaşa, canlı. Görürsən ki, 40-50 nəfər baxır ona. Sonra Qarabağdan söhbətlər gedir, görürsən ki, 400-500 nəfər baxır. Bir dənə toyuq danışır, 1000 nəfər baxır. Canlı. Yani toyuq danışır. O sənə. Ona göre çətindir. Yani valideyn bilməlidir ki, cəmiyyət mənəvi cəhətdən zəifləmə gelir. Xilas ancaq sənə ancaq qoruya bilər deyim. Dinlə. Ona göre övlad, valideyn bilməlidir ki, övladı Allahdan qorxsa, ibadət eləsə, ibadət eləsə, elhamdülillah, o arxayın olacaq ona. Hətta bayra çıxandı da. Biləcək ki, Allah mənim sözümdən çıxsa da Allahın sözündən çıxmayacaq. Ona görə valideyn başa düşməlidir ki, onun övladı ibadəti gəlsə, ən birinci onun özünə xeyirlidir. Və həmçinin qardaşlar tərbiyyədə məsələlər çoxdur. Tərbiyyə məsələsi böyükdir. Uşağı başlamaq lazımdır, böyüklərə hörmət eləsin. Elmi sevdirmək lazımdır ona. Və s. münasibətlər insanlarla vatarmaq, yəndə, həyətdə, canlarımıza başlamaq. Sandır, təzədə bilmir. Ələ səhv eləyə öyrənir. Deməyəsən. Amma deyəndə artıq ha, bilir. Və elə başa düşmür ki, o başa düşmür. Sən deyən, o yanında saxlayır onu. Hətta məsələn, indi yaşlı adamlar görürsən ki, oturursan belə, birdən fikirə gedir. Atam belə deyirdi. Atam belə deyirdi. Yəni görür ki, atasının sözləri düzdür. Atası deyil deməli. Demək lazımdır. Həmçinin nəyə fikir vermək lazımdır? O da mühümdir. Uşağın tərbiyəsində uşağı izləmək. Müəyyən bir vaxt. Xüsusən təcrübə hələ vaxtına gəlib çatmayıb. Sən kimlə durub oturmalıdır? Mütləq, mühümdür. Mühümdir. Dəstənlə tələb eləmək. Sonra kimlə durub oturur? Kimlə durub oturursan həyətdə, kimlə durub oturursan məktəbdə? Bilgirəm, qol validən bilsin, ata bilsin. Saatdadır. Nələrə baxır? Ola bilə hansısa radikalların qrupuna girir. Radikalların qrupuna girir. Orada da başını onu yiyirlər. Bir qardaş deyir ki, görəm, ondan danışır, görəm ki, özüm belə bir tərəf aparır. Belə. Sən demək girir, o şeylər yoxdur. Doğru, işitmişir. Ulanın bir yox ona başlayıb baxmalar. Fikirlər dəyişir. Hətta bir dəfə öyle gördüm ki, cimdən bıçağa düşdü. Deyib yox, YouTube-da biridir ki, kişi mütləq bıçağla gəzməlidir. Ona görə valideyn mütləq uşağa fikir verməlidir, hansı qrupdadır. Nəinki uşağa, hətta qadınma, hətta özün.
Yani kadınların arasında hem narkomanı hem havarici daha çoktu kişilerden. Bilmek istedim. Hatta kadının hansı grupdadır? Kadınların grubunda olsa hə, kimlerdir, ne fikir sahibləridir? Eğer görsen ki normaldir, hə, eyb etməz. Yok görsen problemli fikirli adamlar var orada. Dəvət edə bilər. Həmçində uşağı bütlər yalışlar. Xüsusən indi böyle vaxtı ki yani azdıra bilərsən uşağı. Ona görə bunlar hamısı olmalı yalışlar. Tabii ki bunları bilirsiniz hamısı. Mən sadəcə alıyıram sizə. Allah subhanahu taala kardeşlerimizin evladını salihlerden etsin. Allah ordumuza güc versin. Allah ordumuzu korusun. Allah düşmanlarımızı zelil eylesin. Allah Müslümanlara kömək olsun. Allah bize işli faydalardan etsin. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.